Müqəssəl müəbbət Salam, mən Bay Yakublaşvili, inklüziv təhsil mütəxəssisi, təhsil psixologiyası üzrə doktorant. Bu sessiyada biz standart inkişaf etdirici qiymətləndirmə vasitələrini və onların xüsusi təhsil ehtiyacı olan şagirdlər üçün uyğunlaşdırılması nümunələrini paylaşacağıq. Onların xüsusi müzakirə etməzdən əvvəl bəzi məqamlarını mütləq qeyd etməliyik. Təklif olunan alətlər tövsiyə xarakter daşıyır və müəllim konkret sinifdə şagirdlərin qabiliyyət və ehtiyaclarına ən uyğun olan qiymətləndirmə üsulunu tərtib edə, yarada və həyata keçirə bilər. Təklif olunan vasitələrin uyğunlaşdırılmış versiyaları ümumi xarakter daşıyır və şagirdlərin fərdi xüsusiyyətlərini nəzərə almır. Buna görə də sinifdə xüsusi təhsil ehtiyacı olan şagirdlərin sayı qədər hər bir alətin variantları ola bilər. Birinci vasitə tədris materialı ilə bağlı müəllimin hazırladığı bir və ya bir neçə qısa suala və ya tapşırıqlara istinad edən giriş və çıxış kartlarıdır. Dərsin əvvəlində giriş bileti, dərsin sonunda isə çıxış bileti istifadə olunur. Giriş biletinin məqsədi şagirdlərin əvvəlki bilikləri, maraqları, əvvəllər mövcud olan dəyərləri, münasibətlər haqqında məlumat əldə etmək, habelə əldə edilən məlumatlardan dərsdə dəyişiklik etmək üçün istifadə etməkdir və çıxış biletlərindən istifadə etməklə müəllimə dərsin sonunda şagirdlərin məsələni başa düşməsi haqqında məlumat almaq imkanı verilir. Xüsusi təhsil ehtiyacı olan şagirdlər üçün giriş və çıxış biletləri təsvir edilə bilər. Şagird yazmaqda çətinlik çəkirsə, sual variantları ilə də verilə bilər. Görmə çətinliyi olan şagirdlər üçün kart Brail əlifbası və ya böyük şriftlə veriləcək. Sürətli yazılı iş üçün nəzərdə tutulmuş müxtəlif alətlər var. Onlardan bəzilərini təqdim edirik. Sürətli qeyd, bir dəqiqəlik esse, bir cümləlik xülasə, bitməmiş cümlələr. Onların istifadəsinə dair göstərişlər müxtəlifdir. Lakin onların bir ümumi cəhəti var. Onların köməyi ilə müəllim çox qısa müddətdə təlim məsələsinə münasibətdə şagirdlərin hazırlığı, anlayışı, maraqları və münasibətlər haqqında təsəvvür formalaşdıra bilər. Müəllimə hər dəfə şagirdlərin yazdığı yazı işlərini toplamaq və onlarla bir-bir tanış olmaq şərt deyil. Müəllimin sinifdə bir neçə şagirddən fikirlərini ucadan bölüşməsini xahiş etməsi, sonra isə digər şagirdlərin fikirlərini dinləyəcəkləri kiçik sinif müzakirəsi təşkil etmək mümkündür. Müəllim sinifdə hərəkət edərkən, şagirdlərin fikirlərini dinləyərkən, qrupların işini müşahidə edərkən və lazım gəldikdə onlara köməklik edərkən, şagirdlərin kiçik qruplarda öz yazılarını müzakirə etməsi də mümkündür. Sürətli yazılı iş üçün nəzərdə tutulmuş vasitələrdən istifadə şifahi şəkildə ifadə etməyə üstünlük verən şagirdlər üçün faydalıdır. Bundan əlavə o, yazı bacarıqlarını inkişaf etdirəcək. Sürətli yazı işindən istifadə edərkən, xüsusi təhsil ehtiyacı olan şagirddən inşa yazmaq əvəzinə eskiz, illüstrasiya etməyi xahiş edə bilərik. Yekun təkliflər üçün alternativlər təklif oluna bilər. Bir cümləlik xülasə üçün biz kontekstli və ya qeyri-kontekstli cümlələr təklif edə bilərik və onlardan məsələni müvafiq qaydada tənzimləmələrini və ya açar sözlər təklif etməyi xahiş edə bilərik. Və onlardan bunlar əsasında cümlə qurmağı da tələb edə bilərik. Sürətli qeyd etmək əvəzinə şagird müəyyən vizual işarələrlə də qeyd edə bilər. Üçüncü strategiya düşün, cütləş, paylaşdır. Şagirdlərə tədris materialı haqqında hazır nəticələr vermək əvəzinə, onlardan məsələ üzərində düşünməyi xahiş edin. Vasitəyə uyğun olaraq müəllim mətni şagirdlərə oxuyur. Sonra sual verir ki, bu da onların məzmunu və nə dərəcədə başa düşdüklərini və mütailədən hansı nəticələr çıxardıqlarını, nə ilə razı və ya razılaşmadıqlarını qiymətləndirməyə yönəldilə bilər. Sonra müəllim şagirdlərdən sualı fərdi şəkildə düşünüb cavab vermələrini xahiş edir. Sonra onu cütlüklə müzakirə edir və nəhayət təsadüfi seçilmiş bir neçə cütə bütün siniflə fikirlərini bölüşmək imkanı verir. Düşün cütlüyə ki, paylaşdan istifadə edərkən, xüsusi təhsil ehtiyacı olan şagird tam mətn əvəzinə mətnin bir hissəsini və ya uyğunlaşdırılmış mətni oxuya bilər. Mətn illüstrasiya ilə də təmin edilə bilər. Bundan əlavə, əgər şagird oxumaqda çətinlik çəkirsə, cütlüyün mətni oxuması və sonra onlara verilən sual haqqında müstəqil düşünməsi mümkündür. Bundan əlavə, şagirdin müəllimi mətnin, mətn hissəsinin başa düşülməsi, dərk olunmasını dəstəkləmək üçün əlavə dəstəkləyici suallar verə bilər. Sonra isə inkişaf etdirici qiymətləndirilmək üçün də sual verilə bilər.
Dördüncü strategiya sual verməkdir. Müəllimlər şagirdləri mənimsəmə səviyyəsini və məsələni başa düşmələrini qiymətləndirmək üçün sinifdə tez-tez suallar verirlər. Sualların verilməsi inkişaf etdirici qiymətləndirmənin əsas vasitələrindən biridir və ondan düzgün istifadə tədris-təlim prosesinin səmərəliliyinə əhəmiyyətli dərəcədə kömək edir. Oxşar suallar verilə bilər. Tədqiqatdan əvvəlki bilikləri qiymətləndirmək üçün tədris prosesində müəllim şagirdləri materialı nə dərəcədə başa düşdüklərini qiymətləndirmək istədikdə və öyrəndikdən sonra müəllim şagirdlərin nəticələrini düzgün olduğuna əmin olmaq istəyir. Bundan əlavə sual-cavab prosesində mümkün qədər çox şagird cəlb etmək üçün müəllim sual verə və şagirdlərdən birinə cavab verməsini xahiş edə bilər. Sonra o ikinci şagirddən onun cavabı ilə razı olub-olmadığını soruşur. Üçüncüsü isə ondan birinci şagirdin suala verdiyi cavabı niyə doğru və yanlış ola biləcəyi ilə bağlı argument verməsini xahiş edir. Bu yolla bir sual verməklə bütün sinifin diqqətini səfərbər etmək olar. Xüsusi təhsil ehtiyacı olan şagirdlər üçün sual vermək alətini fərdiləşdirməyin bir çox yolu var. Bir tərəfdən biz şagirdə verilən suala bir neçə alternativ təklif edə bilərik. Məsələn, illüstrasiya ilə şifahi sual. Şagirdin hansı şagird fəaliyyətini yerinə yetirəcəyini əvvəlcədən də müəyyənləşdirin. Müəllim tədris-təlim prosesi zamanı şagirdlərin təlim məsələsini və ya verilən sualı nə dərəcədə başa düşdüklərini və ya dərk etdiklərini qiymətləndirmək istəyirsə, o, yuxarı-aşağı kimi sürətlə qiymətləndirmə vasitələrindən istifadə edə bilər. İşıq, for və ya öz işarə sisteminizi inkişaf etdirin. İşıqvar kartlarından istifadə etməklə müəllimlə əks əlaqə növbəti prinsip əsaslanır. Şagirdlərə hər şey aydın olduqda onlar yaşıl kart, məsələ aydın olmayanda qırmızı, sualları varsa və müəllimin köməyinə ehtiyacı varsa sarı kart qaldırmalıdırlar. Təbii ki, bu cür göstərişlər şagirdlərin anlama səviyyəsini dərindən qiymətləndirə bilməyəcək. Təlimin necə aparılacağını müəyyən etmək üçün oxşar vasitələrdən sadəcə bir növ etalon kimi istifadə edə bilərik. Müəllimə dərhal bilavasitə tədris-təlim prosesinə şagirdlərdən rəy almaq və dərsi necə davam etdirəcəyinə qərar vermə imkanı verilir. Anlama dərk etmənin sürətli qiymətləndirilməsi üçün xüsusi təhsil ehtiyacı olan şagird ilə müxtəlif simvollardan istifadə etməzdən əvvəl simvolun mənasını başa düşdüyünüzə əmin olun. Şərti olaraq işıqvorun rənglərini tanıyır, emosiyalar tanıyır və məsələnin başa düşülməsi ilə uyğunlaşdırır. Vizual işarələrin istifadəsi müəyyən eşitmə və ya nitq problemləri olan şagirdlər üçün xüsusilə vacibdir. Müəllim şagirdlərdən öyrənilən mövzu ilə bağlı iki doğru və bir yanlış ifadə vermələrini xahiş edir. Bu müddə istənilən fakta, hadisəyə, nəzəriyyəyə, riyazi məsələnin həllinə, problemli məsələnin həlli yoluna və s. aid ola bilər. Şagirdin müddəaları bir-biri ilə bölüşdükdən sonra sinif yoldaşları səhv müddəanı müəyyən etməlidirlər. Fərdi işləməkdən əlavə müəllim şagirdləri kiçik qruplara ayıra və onlarda müddəaları qrup üzvləri ilə bölüşmə xahiş edə bilər. O, bütün şagirdlərdən müddəalar hazırlamağı xahiş edə bilər. Müəllimi müddəaları bölüşəcək və yanlış müddəaları kimə müəyyən edəcəyini şagirdlərin ehtiyaclarına əsasən müəyyən etmək də mümkündür. Şifahi müzakirə ilə yanaşı şagirdlər yazılı tapşırıq da təqdim edə bilərlər. İki doğru və bir yanlış ifadəni şifahi şəkillə müzakirə edərkən müəllimin qısa qeydlər aparması vacibdir. Şagirdlərin hansı mürəkkəblikdə ifadələr ortaya qoydular? Bilik və yüksək təfəkkür bacarıqları nə qədər yaxşı nümayiş etdirildi? Yanlış müddəanı düzgün müəyyən edən bir neçə nəfərdir. Sonralar bu qeydləri təhlil edərək müəllim həm şagirdlərin, həm də təlim prosesinin gedişatını qiymətləndirə biləcək ki, bu da təbii ki, növbəti dərsləri səmərəli planlaşdırmağa kömək edəcək. Doğru və yanlış ifadələrin işlənib hazırlanması prosesində müəllim xüsusi təsir ehtiyacı olan şagirdə əvvəlcədən yazılan ifadələr verə və ondan yalan və doğru ifadələri müəyyən etməyi xahiş edə bilər. Sonra isə bunu müvafiq argumentlə əsaslandırmasını xahiş edə bilər. Şagirdlər həmçinin doğru və yalan, yanlış hekayəni izah edəcək illüstrasiyalar yarada bilərlər.
Növbəti olan kvizdir. Kviz bizə şagirdlərin məsələni başa düşmə səviyyəsini tez bir zamanda qiymətləndirmə və onlara dərhal rəy bildirmə imkanı verən qısa testdir. Kvizlər sualların sayına görə testdən daha qısadır və şagirdlərin hazırlığına uyğun olaraq gələcək fəaliyyətləri planlaşdırmaq üçün qısa müddət ərzində şagirdlərin irəliləyişlərini qiymətləndirmək üçün istifadə olunur. Kviz zamanı müəllim şagirdə sualları və düzgün cavabları qeyd edəcək iş vərəqini verir. Düzgün cavabları şagirdlər özünü qiymətləndirmə nəticəsindən və ya müəllimdən öyrənə bilərlər. Kviz xüsusi ehtiyacı olan şagirdlərə fərdi şəkildə tərtib edilmiş suallarla təqdim edilə bilər. Zəif görən şəxslər üçün suallar böyük hərflərlə yazıla bilər. Əlavə olaraq sualların altına xətt çəkilə və ya illüstrasiya ilə müşahidə oluna bilər. Başqa bir vasitə bilirəm, bilmək istəyirəm, öyrəndimdir. Bu alət şagirdin özünü qiymətləndirməsi üçün nəzərdə tutulub ki, bu da onun marağına təkan verir və onu yeni biliklərə doğru sövq edir. Şagird konkret məsələ ilə bağlı hansı biliyə malik olduğu, nəyi öyrənmək istədiyi və nəyi öyrənə biləcəyi barədə məlumatları cədvəldə təqdim etməlidir. Şagird dərs boyu cədvəli addım-addım tamamlaya biləcək. Xüsusi təhsilə ehtiyacı olan şagirdə mövzuya aid olan əvvəlki bilikləri dəqiq xatırlamaq üçün müəllim kömək edə bilər. Bunun üçün o, köməkçi suallardan istifadə edə, hekayəni izlədə və ya dinlədə bilər. Növbəti bilmək istəyirəm sütununda müəllim şagirdə bir neçə tədris sualı təklif edə bilər. Bu, ona müxtariyyət ehtiyaclarını ödəməyə kömək edəcək. Tədris prosesini planlaşdırarkən müəllimin şagirdlərin maraqlarını nəzərə alması arzu olunandır. Bu, o deməkdir ki, müəllimin layihəni məzmunu müəyyənləşdirə bilməyi ehtimalı var. O, suallar verə və ya şagirdin maraqlarına uyğun olaraq təlim resurslarını seçə bilər. Tədris materialları şagirdlərin maraqlarına az-çox yaxın olduqda, təlim prosesi daha əyləncəli olur ki, bu da şagirdlərin fəallığını və öyrənmə motivasiyasını artırır. Müəllim ümumən eləcə də müəyyən fən, mövzu və ya tapşırıqla bağlı şagirdlərin maraqları haqqında məlumat əldə etməlidir. Əvvəlcə şagirddən xüsusi təhsil ehtiyacı olan şagirdlərin maraqlı dairəsi haqqında soruşmalıyıq. Biz onun maraqlarını ifadə edəcəyi könüllü cavabları olan bir test təklif edə bilərik. Test illüstrasiya ilə təsvir edilə bilər. Bundan əlavə, biz şagirddən öz maraqları, hobbilər haqqında bizə məlumat verməsini və valideyn, qanuni qəyyumla, müsahibə vasitəsilə bu məsələ ilə bağlı məlumat almasını xahiş edə bilərik. Və sonda başqa bir vasitə qiymətləndirmə rubrikasıdır. Rubrika hər bir meyara uyğun olaraq şagirdin iş icrasının keyfiyyətinin təsvirini özündə əks etdirən şagird fəaliyyətini qiymətləndirmək üçün meyarlar toplusudur. Müəllimin yaratdığı rubrikanın məzmunu şagirdlərə məlum olmalı. Ən yaxşı halda onlarla birlikdə işlənilməlidir. Rubrika iki əsas xüsusiyyətə malikdir. O, işin qiymətləndirilməsi meyarlarına ehtiva edir və əlavə olaraq, bu meyarlara uyğun olaraq iş icrasının müxtəlif dərəcələrini müəyyənləşdirir. Xüsusi təhsil ehtiyacı olan şagirdlər üçün ilk növbədə sinif üçün ümumi meyarların və ya qiymətləndirmə rubrikasının uyğunlaşdırılması vacibdir. Uyğunlaşdırılmış meyarlar və rubrikalar artıq şagird üçün fərdi olaraq müəyyən edilmiş məqsədlərə əsaslanır və şagirdə onlara yaxınlaşmağa imkan verir. Müzakirə olunan məsələlərə əsaslanaraq əminliklə deyə bilərik ki, düzgün istifadə edilən inkişaf etdirici qiymətləndirmə həm tipik, həm də aşağı akademik nailiyyətlər və xüsusi təhsil ehtiyacı olan şagirdlər üçün eyni dərəcədə effektivdir. Qeyd etmək lazımdır ki, fiziki məhdudiyyətli şagirdlər təlimatları başa düşmək və onları əməl etmək, qarşıya qoyulan məqsədləri başa düşmək və inkişaf etdirici qiymətləndirmə əsasında öz irəliləyişini bölüşmək, istifadə etmək və təkmilləşdirmək üçün prosesdə akabında və scaffolding-dən istifadə etməlidirlər. Ümumiləşdirsək deyə bilərik ki, inkişaf etdirici qiymətləndirməni hazırlamaq üçün sərf olunan vaxt mütləq nəticəyə dəyər ki, bunu şagirdlərin gələcək nailiyyətləri sübut edir. Sesiya çərçivəsində paylaşdığım bütün məlumatlar bunlar idi. Videoya maraq göstərdiyiniz üçün təşəkkür edirik. Uğurlar!